Hər vaxtınız xeyir, əziz dostlar. Ölkənin ən rahat ailə sağlamlıq proqramı bugünkü canlı yayımına başlayır. İlin sonuncu həftəsindən start verdik. Bəli. İnşallah 2017-ni yola salırıq, gedir. 2018-də uğurlu gəlsin. Bütün tamaşaçılarımızı salamlayırıq, uğurlu gün arz edirik, uğurlu həftə arz edirik və bu ili də uğurlarla yola salıb növbəti ili uğurlarla qarşılayasız deyirik. Və bugün çox önəmli mövzumuz olacaq. Diqqətiniz bizdə olsun, hər zaman olduğu kimi bizim canlı efirimizin nömrəsi yenidə aktivdir, zənglərinizi gözləyirik. Hədsiz imkanlar təqdim edən kontaktoma təşəkkür və eyni zamanda bir ailə sağlamlıq proqramı olaraq hədsiz imkanlar təqdim edən Yaşamaq Gözəldir də bugün çox ciddi, çox vacib, çox tez-tez rast gəldiyimiz bir problemi müzakirə edəcəyik. Bəli, son dövrlər qulağımız burada, studiyamızda bəzi detallardan siz artıq söhbətin nədən getdiyinin şahidi ola bilərsiniz. Hepatit problemi yaşayanlar, qaraciyərlilər insan orqanizmində ən böyük vəzidir. Və qara ciyərdə özünü göstərən problemlər və bunların həllindən danışacaq. Və çox dəyərli bir əzizimiz, çox dəyərli bir mütəxəssislə studiyaya dəvət edək, alqışlayaq. Terapevt, hepatoloq Könül Mahmudova Azərbaycan Tibb Universitetində təhsil alıb. 2005-ci ildən internatura keçib. Silahlı qüvvələrin baş klinik hospitalında həkim ordinatoru işləyib. Rusiyada, Hollandiyada, İspaniyada, Avstriyada, İngiltərədə kurslarda iştirak edib. Avropa Hepatologiya Asosiasiyasının üzvüdür. 2013-cü ildən Grant Hospitalda çalışır. Doktor, xoş gəldiniz. Xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Bugün hər zaman olduğu kimi biz Könül Mahmudova ilə qara ciyərin problemlərini araşdırırıq. Bugün sırf olaraq hepatitlər üzərində dayanacaq və onların ayrı-ayrılıqda hər birinin problemini izah edəcəyik ki, insanlar hansına yoluxarlarsa vəziyyət nə yerdədir deməkdir və müalicəsi necədir? Elədirmi, doktor? Düzdür. Əlifba sırası ilə gəlsə, A-dan başlayacaq. Əslində o hepatitlərin sırası belə əlifba ilə bundan başlayaq, yoxsa ən yüngüldən ən ağıra doğru hansından başlayaq? Elə səhv eləmsə elə gedir, hə? Əsas xronikləşən və kəskin formalarından başlayacaq və çox təəssüf ki, bizə yüngül gələn hepatit növü hətta ağırlaşıb çox böyük fəsadlara gətirib çıxarda bilər. Bizim əsas məqsədimiz ondan ibarət olacaq ki, insanlara həm profilaktikanı öyrətmək, öyrətmək əslində pis çıxır, yəni bu söz biraz böyük bir sözdür. Yəni insanları maarifləndirmək ki, biz necə qara ciyərimizi qoruyaq və bu xəstəliklərdən qurtuluş varmı? Əgər var yəni ailə üzvlərimizlə və yaxud da dostlarımızla insanlarla necə rəftar eləyək? Yəni bu sual, çünki bilirik ki, psixologiya faktoru çox önəmlidir. Yəni bu saat insanların yeni il gəlir, sizin gözəl studiyanız var. Mən çox xoşuma gəldi. Sizin də yeni iliniz mübarək. Əsas odur ki, sizinlə bahəm, komandanızla bahəm. Çox sağ olun. Əsas odur ki, dünya həm Azərbaycanlıların həmrəliyi günü, həm də kalendar dəyişib. Biz ondan danışdıq ki, çox gözəl. Mən ümumiyyətlə yeni ili sevirəm və məqsədimiz həkim olaraq ondan ibarətdir ki, hər il biz mübarizəni hepatitlərlə davam eləyək, yəni mübarizəmizi aparaq, qara ciyəri qoruyaq və gələcəkdəki olan fəsadların qarşısını alaq. Və ən əsası, doktor, bu sayda biliklərimizi artıraq, çünki insanlar ətrafında olan, məsələn, kimsə həyat yoldaşına ya da gəlinin bu problemdən əziyyət çəkdiyini biləndə gözə görməz bir qılaf yaradır onun ətrafında ki, onu toxunmaq olmaz. Bax, bunu toxunacaq. Bunların hamısından danışacaq və ilin ən çox gözlənilən bayramı ərfəsindir. Bu öz yerində. Əmması var. Bizim bir sualımız var ki, biz bu sualı təqdim edəcək, görə insanlar bu barədə nə düşünürlər? Yəni, burada hansısa bir xüsus tibbi bilə sahib olmaq, belə deyək də, bəndi yoxdur. Yəni, hər kəs bu cavablandırmada iştirak edə bilər, vaxtı varsa. Yəni, dərman preparatlarından danışacaq, eyni zamanda hepatitdən danışacaq. Dərman preparatlarından istifadə hepatit yaradarmı? Bizim redaktorlarımız belə bir kreativ sual fikirləşiblər və biz də bunu sizə ünvanlayırıq. 81-854 bizim SMS xəttimizdir. Bəli, ya xeyr yazıb yollaya bilərsiniz və biz verilişin sonunda Könül Mahmudova ilə bu məsələyə aydınlıq gətirəcəyik. Bir başqa əlaqə... Çox üzr istəyirəm, Murad mən. Orada hepatit yaradarmı sözünü biz virus hepatitlərinə qatmırıq. Yəni, dərman, əlbəttə. Yəni, insanların məlumatı olsun. Bəzən deyirlər ki, doktor, hepatit A, hepatit B yarada bilərmi? Və yaxud da dərman mən içdim, hepatit C oldum, ondan ola bilərmi? Yəni, bu, bura aid deyil. Yəni, hepatit özü qara ciyərin zədələnməsidir. Yəni, qara ciyəri zədələyərmi? Bəli, dərman preparatları qara ciyəri zədələyərmi? Məsələni biraz belə qoyaq.
Buyurub cavablandıra bilərsiniz və biz faizlərə, faiz nisbətinə nəzər yetirəcəyik birazdan. Amma eyni zamanda həkimimizin çalışdığı fəaliyyət göstərir. Bizim əziz dostlar, Qrant Hospitalının ekranı telefonları var. Buyurub istənilən tibbi probleminizdə ürək rahatlığı ilə üz tuta bilərsiniz. Ekranda qısa nömrə də var, 1117. Həm bugün Könül xanımdan danışacağımız bütün məsələlər barəsində, istənilən tibbi problem barəsində Qrant Hospitala sözünüzü, fikrinizi, məsələni ünvanlaya bilərsiniz. 1117. Zəng vursa düşəcəksiniz. Bizim isə canlı yayımızın telefonu tamamilə ödənişsizdir. Heç bir əlavə ödəniş etmədən şəhər telefonumuza 585-3515-də zəng vurmaqla siz bunu eləyə bilərsiniz. Hepatitlərlə bağlı, virus hepatitlərlə danışacağıq, qaraciyərin zədələnməsinin mərhələləri və bunlardan qorunma, bunlardan danışacağıq. Nə sualınız olarsa gözləyirik. İndi o hepatit B-di, C-di, D-di, A-di, nə bilim, F-di, M-di, nədirsə, bunlardan danışacağıq. Bunlar F var, nədir? Amma M yoxdur. F var, bəli. F-ə qədər gedir. Bəli, F-ə qədər gedir. Ümumiyyətlə, hepatitin virusların 8 növü var dünya üzərində. 8 növü var. Mən gələndə ilk dəfə studiyada adımlayanda Y hepatiti gördüm. Yəni, Azərbaycanda çox aktual olmadığına görə, bildiyimiz kimi, hepatit Y daha çox çirkli sulardan yollanan bir infeksiya olduğuna, ən çox bu Afrika ölkələrində, Hindistanda daha çox yayıldığına görə biz bunu götürdük ki, yəni Azərbaycanda aktual bu saat hepatit. Ən çox görülən, ən çox insanların əziyyət çəkdikləri hepatitlərdən biz danışırıq. Bəli, hepatitlərdən. Hepatit B-di, D-di, S-di. Xronikləşən bu infeksiyalarımızdır və aşağı mərtəbədə görürük hepatit A. Bu infeksiya isə kəskin dövr keçdiyinə görə, yəni kəskin mərhələdə özünü biruzə verir. Yəni, immun sistemi normaldırsa, əlavə bir ağırlaşmalar yoxdursa, sağalıb öz-özünə gedən bir xəstəlikdir. İndi ortada bir məsələ var. Yaxşı, biz hepatitlən danışırıqsa, B olsun, D olsun, C olsun, A olsun, nə olsun. Deyək ki, bir qaraciyər düşünək və bu qaraciyərin, belə deyək, xəstələnməsini gözümüzün qabağına gətirir, amma bu xəstələnmənin müxtəlif yollardan baş verməsini təsəvvür eləyəcək, eləmi? Yəni, A bunu başqa cür eləyir, nə bilim, B bunu başqa cür eləyir, D bunu başqa cür eləyir, amma sonda, belə deyək də, onların yaratdığı problem eynidir. Qaraciyər zədələnir, qaraciyər fəaliyyət göstərə bilmir və bunun ən ağır dərəcəsi siroza gedir, eləmi? Siroza gedir. Sadəcə ora, bunlar fərqli üsullardır, fərqli yollardır. Bunların yolları həm orqanizm immun sistemindən çox asılıdır. Əgər irsi olaraq, insanın irsiyyətində, belə deyək ki, hansısa bir orqanın zəifliyi var. Məsələn, elə nəsil var ki, onlarda mədə-bağırsaq sistemində zəiflik var, elə nəsil var ki, onlarda qaraciyər. Məsələn, biz genetik olaraq sual verəndə deyir ki, doktor, bəli, mənim də qardaşımda da ciroz oldu, bunlar rəhmətə getirir. Gəl, beləliyə, özür istəyəm. Qısa reklamlaşma, ondan sonra ətrafında Qaraciyərlə bağlı söhbətimiz xeyirli olsun, uğurlu olsun. Yəni, bundan bir nəticə çıxara bilək. Əsas odur. Əsas odur. Söhbətimiz yarımçıq qaldı reklamlardan öncə. Davam eləyək, doktor, qaldığımız yerdən. Harada qalmışdı? Yəni, 11-ci xatırladaq ki, yəni bu B-di, C-di, D-di, nə bilim, A-di, onlardır. Bunların qaraciyərə təsir necə başlayır? Genetikada qaldıq, immun sistemlərində qaldıq. Əgər, məsələn, gəlir xəstə qaraciyərində, tutaq ki, böyük problemləri var, cirozu var, deyir ki, doktor, soruşursan ki, varmı sizdə nəsildə belə bir problem? Deyir, bəli, doktor, mənim atam bundan rəhmətə gedib, əmi bundan rəhmətə gedib, indi qardaşımda da hepatit qaraciyərin cirozu var, amma yoxlanılır, heç bir virus hepatitindən söhbət getmir. Yəni, genetik olaraq bu insanlarda meyillilik var qaraciyər xəstəliklərinə. Əgər belə insanlar bizə onda mütləq tapışırıq ki, sizin oğlunuz, sizin uşaqlar, yəni sizin nəsliniz də bundan suğurtalanmalıdır. Yəni, birinci xəstəliyin birinci mübarizəsi nədir? Profilaktika. Profilaktika varsa, yəni o nəslin kişiləri bilirsə ki, əgər bunların nəslində qaraciyərdə problem var, o mütləq qaraciyəri zədələyən faktorlardan uzaq olmalıdır. Onların da birincisi alkoqoldur. Yəni, bunu hansısa bir laborator, bir diagnostika ilə ya da neysə bir forma ilə Bilmək olurmu ki, bu adam bunu yaşamağa namizəddir ya yox? Əlbəttə, laborator diagnostika, bilirsiniz, qaraciyər xəstəliyi elə bir xəstəlikdir ki, diagnostikada laborator diagnostika dəfələrlə olub. Analizləri veririk, hər şey normal çıxır xəstədə. Yəni, biz burada bizi yönəldəcək bir mövqə tapmırıq. Burada əsas qaraciyərin özünün diagnostikası birinci yerdədir. Bunu da biz indi növbəti hissələrdə danışacaq. Bildiyimiz kimi, Azərbaycanda ilk olaraq elastografiya biz məşğul olduq və onun da 90%-dən yuxarı nəticəni də biz verdik. Yəni, qaraciyərin, belə deyək də, uzisi.
UZİ demeye, elastografiyası desek daha uygun. Çünkü ultrases muayenesi tamam başka bir metoddur. Prinsip olarak yani ona benzerdi. Mesela bəli, ona yani insanlar benzer, bunu, bu prosesin ona benzer aparıldığını bilsinler sadece olarak. Ona benzer bir şeydi ama burada prinsipler, burada biraz aparatın yani yoxlama belə deyək ki, dərinliyi tamam fərqlidir. Çünkü UZİ kadar, UZİ onun kadar dəqiq məlumat vermeyecek. Bir var ki, mesela insanlar biopsiyadan danışsaq biz, insanlar düşünə bilərlər ki, bu nə bilim kənardan eyni ilə nümunə götürməkdə və yaxud da ki, MRT kimi bir aparatda müayenədən keçməkdə. Bu prinsip olarak yani ona bənziyən bir müayenəsi oldu. Ama bunun dərin forması, daha dəqiq formasıdır. Daha dəqiqdir, daha səmərəlidir vaxt baxımından. Çünki 15-20 dəqiqə bizə vaxt lazım olur cavab verməkdən ötürü. Daha belə deyək ki, digər, yəni heç bir hazırlıq lazım deyil. Yəni dəri tamlığı burada deşilmir, kəsilmir, deşilmir, heç bir problem olmadan. Yəni biz ilkin mərhələni fibrozun ikinci, üçüncü stadiyasında təyin etməklə artıq bildiririk xəstəyə ki, bəs siz bu problemlərin qarşısını alsaq, profilaktikanı normal, düzgün etsə və müalicəni də üstəlik və biz uğurlu nəticə ala biləcəyik. Artıq qaraciyərin transplantasiyasından xəstə qorunur, qaraciyər köçürülməsindən xəstə qorunur. Yani bu da çok önemlidir. Çünkü karaciğer siroz oldu. Belki de bunu biz burada danışırıq. Belki de bu hastalıkla heç kəs üzləşməsin. Ama üzləşməyən insanlar bunu adi bir hastalık kimi saya bilərlər ki, nədir, karaciğer adam yaşayır, heç bir problem yok. Ama bunun çok büyük ağırlaşmaları var. Sidin rəngin dəyişməsi, gözünün saralması, gələcəkdəki problemlərdən danışıram mən. Məndə hepatit B var idi, kimsə dedi, getdim, yoxlatdım, əşi heç nə olmaz. Yəni bunu bu dərəcədə də yəni məsuliyyətsiz saxlamaq olmaz. Yəni bunu daima nəzarətdə qalası bir xəstəlikdir. Sabah bunun ensefalopatiyası var, hətta xəstə komaya qədər düşə bilər, qanaxmalar ola bilər, həm ağızdan, həm burundan qan hayxırma, həm düz bağırsaqdan qanaxma ola bilər. Bu ağrı ən belə deyək də ağırlaşan fəsadları formasıdır. Yəni bunların qarşısını almaq lazımdır. Əslində bizim məqsədimiz odur. Çünki xəstə də gələndə, pasiyentə də hər tərəfli başa düşəndə o xəstə pasiyent əgər savadlıdırsa, ziyalıdırsa, gələcəkdə onu nə gözləyir, o onu çox gözəl başa düşür ki, bunları etməsəm bununla üzləşərəm. Düşünün, qaranlıq bir meşəyə girəndə biz əlimizdə kompas olmasa hara getməyimizi təyin edə bilmərik və biz azacıyıq. Amma gedəndə və sənin kimsə xəbərdarlıq edirsə, ora getməyək. Orada problemimiz var. Bax bu da qaraciyər xəstəliyi. Bax mən bunu qaranlıq meşəyə bənzədirəm. Mütləq yönetici bir adam olmalıdır və siz özünüz həm də özünüzün həkimi olmalısınız. Bunu edəriksə heç bir problemimiz qalmaz. Bizdə sirozlu xəstələrimiz var ki, 10 illərlə yaşayır. Bunu mən demirəm. Bunu Avropa Assosiasiyası, Hepatoloji Assosiasiyası, kitablar bunu təsdiq eləyir. Yəni insanlardan çox şey asılı. Doktor, bax siz qan görülməsi mərhələsini vurğuladınız. Adətən niyəsə insanlar adətən həmin mərhələdə bilirlər ki, sən demə mənim qaraciyərimdə problem var imiş. Ya burundan qan açılanda, ya siz dediyiniz kimi ağızdan qanın gəlməsi, yəni daha ciddi formada. Niyə bu mərhələdə? Və bu adətən iş işdən keçmiş hesab olunur. Yəni hardasa. Amma Sona xanım, siz deyirsiniz ki, o mərhələdə insanlar bilir. Nə yazıq ki, çünki qan mərhələdə də artıq. Yox, nə yazıq ki, o mərhələdə də onu görmür. Gəlir yanıma, deyir ki, 3 il bundan əvvəl doktor, mənim dişimin dibindən qan gəldi. Və ilk dəfə xəstənin getdiyi yer nə olur? Stomatoloq. Gedim diş diblərinə baxdırım və onu müalicə edirəm. Müxtəlif vitaminlərinə, məndə damağımda stomatit var diaqnozu qoyulur və müalicə olunur. Doktor, hə, ondan sonra bir 6-7 ay gəlmədi. Sonra yenə gəldi, mən yenə də stomatoloqa müraciət elədim. Sonra mən baxdım ki, yox, mənim sidimin rəngi dəyişilib. Mən düşündüm bu nə ilə əlaqədardır. Mən getdim bir nefroloqun yanına, həkimə. O mənə dedi ki, fikirləşdim ki, bəlkə böyrəyimdə daş var ki, sidimin rəngi qızardı və yaxud da qaraldı. Axı mənim sidimdə idi problem. Getdim ora, doktor biraz müalicələr yazdı, biraz bizim insanlar da infuziyalar, sistemlər daha çox sevirlər axı. Biraz verdi bizə. Hə, mən bir 3-4 ay yenə yaxşılaşdım, amma sonra gördüm doktor ayaqlarım şişir. Mən artroloqa müraciət elədim. Düşünün, xəstə hələ gəzir həkimləri. Qaraciyər susan bir orqandır. Və o heç bir ağırlıq hissi, heç bir problem vermir. Ay doktor, mən içmirəm, mən siqaret, adi siqareti çəkmirəm. Mən necə xəstələnə bilərəm? Deməli, doktor, burada tamaşaçılarımıza onu deyə bilərik ki, qaraciyərin səsi özündən yox, başqa orqanlardan gəlir. Mütləq. Artıq damağında qanama varsa, artıq heç bəlkə də sidikdə bir problem görmərik. Mən özür istəyirəm, biz bunu indi deməyək. İndi biz desək, bu məsələ yarımçıq qalacaq. Bunun əlamətlərini, ümumiyyətlə qaraciyər problemi yaşayan insan, yaxşı o
qan gələnə qədər, ən ağır formaya keçənə qədər hansısa nədən şübhələnə bilər? Dildə rəngdənmi, dərdə rəngdənmi? Və bunların hamısını deyək, amma birazdan. Çünki indi başlasa yarımçıq qalacaq. Elementar zəiflik. Zəngimiz də var. Gəlin birazdan deyək. Alo. Müsalə xanım, eşidək. Alo, Müsalə xanım, salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, həkim, sizi salamlayıram, oradakı üçlərin hamısını salamlayıram. Təşəkkür edirik xanım, buyurun. Mən 3 il bundan qabaq elə bir hamiləlikdə analiz verdim. Məndə hepatit B-nin daşıyıcısı çıxıb. İndi o 3 ildən sonra imkan olmadı, nə bilim, bir maliyyə çətinlik oldu, ondan sonra heç bir müalicələrə getməmişəm də. İndi bilmək istəyirəm ki, o 3 ildən sonra elə bir nəsə bu mənə güclənəcək mi mənim problemim, yoxsa nətər, yoxsa daşıyıcı kimi o formada da qalacaq. Əslində qalsa, 3 il bundan əvvəl belə bir problem olub sizdə daşıyıcı. Biz, ümumiyyətlə, biz indi danışacaq, siz verilişi mütləq diqqətlə izləyin, hepatit B-lərə mütləq dərindən toxunacaq. Və o xəstələr, yəni xəstə də demirik bunlara, pasiyentlərimiz, bunlar ildə bir dəfə mütləq müayinə olunmalıdırlar. Amma sizdə nəsə bir problem ola da bilər, olmaya da bilər. Yəni, o demək deyil ki, aradan 3 il keçibsə, mütləq böyük bir problemlərlə üzləşir. Və yaxud üzləşə də bilərik, üzləşməyə də bilərik, amma mənim sizə məsləhətim budur ki, mütləq və mütləq, yəni müraciət eləyin, yəni sizin sağlamlığınız daha üstündə. Əgər siz bu boyda ağır bir infeksiya ilə, mən qorxuzmuram sizi, qarşı-qarşıya durmuşsunuzsa, evlat da dünyaya gətirmişsiniz, ümumiyyətlə, immun sistemi ilə bağlı bir problem ola bilir, yox, dəqiq var. Ona görə mütləq yoxlanmağımız məsləhətdir, yəni buradan çox çətindir sizə söz demək, amma o demək deyil ki, olmayacaq. Problem ola bilərmi? Yoxlanmalıdırmı övladı da? Övladların, yəni şübhə deyəndə, əgər virusun miqdarı azdırsa, bütün qaraciyər enzimləri normadadırsa, lap belə virusun miqdarı çox olsa belə, qaraciyəri biz elastografiya edərək təyin edirik, orada fibrozu yoxdursa, biz həmin xanımlara 7-ci ayında, əgər virusun miqdarı çoxdursa, 7-ci ayında, yəni 3-cü trimestrdə məsləhət görürük ki, siz bir də analiz verib baxacaq, çünki virus artırmı, azalırmı? Əsas bizim işimiz uşağı qorumaqdır. İndi artarsa dərman veririk, həbilər veririk ki, uşağa təsir etməsin. Uşaq doğuldu, 2000-ci ildən bu yana dövlətimizin proqramı var, UNICEF-in proqramı var ki, bütün təzə doğulan uşaqlara hepatit B-yə qarşı vaksin olur. Və bu bir dəfəlik qoruma mı deməkdir? Bir dəfəlik qoruma demək deyil, bu körpə uşaq da onsuz da, anada da onsuz da virusun miqdarı az idi, yoluxma faizimiz azdır. Uşağa bir dəfəli heç kəs qorunmur, çünki bu uşaq gələcəkdə böyüyəcək, stomatoloqla əlaqədə olacaq, bu müxtəlif prosedurlar indi qızdırsa, ginekoloji prosedurlara gedəcək. Yəni, onu bax, belə deyək, yəni, vurulub deyə, onu, o, inəsi vurulub yəni, deyə. Yəni, 100%-lik müdafiə deyil. O, ömür boyu bundan müdafiə olunur demək deyil. Demək deyil. Yəni, bu həmişə nəzarətdə olunmalıdır bu xəstə. Elə biz, elə pasiyent də var ki, artıq bədəndə hepatitə qarşı immunitet yaranır. O immunitetin yaranması o çox gözəl bir şeydir. İndi gəlin keçirik. O bir dəfəlik müalicədən, yəni qorunmadan söhbət. Gəlin keçirik əsas məsələyə. Bu qaraciyərlə bağlı bayaqdan dediyimiz məsələləri biz ağırlaşmış formasından başladıq əslində, amma bunun ilkin o əlamətləri var ki, çox insan bunu özündə görə bilər, amma heç ağlına gələ bilməyər qaraciyər. Deyər ki, bəlkə nə bilim gün qaraldıb dərimə ya da ki nə bilim sanaqdır bu, səpkidir, bu xaldı nədirsə. Yəni məsəl üçün adi ən kiçik ola biləcək əlamətlərini buradan sadalayaq. Bir əlamətlərdən əvvəl mən həmişə vurğuluyuram ki, dəridəki ləkələr. Bu, istəyirəm bu məsələyə toxunum. Biz dəridə ləkə deyəndə dəqiq o demək deyil ki, biz əlamət sayırıq ki, bu dərdəki ləkə müxtəlif xəstəliklərdə ola bilər. Məsələn, sizin iki veriliş əvvəldən bir xəstə müraciət elədi mənə. Bizim imkan olmadı, çünki vaxt məhdudiyyətimiz var idi. İmkan olmadı ki, mən o xəstə ilə geniş danışaq. Deməli, qadının bütün bel nahiyyəsi, kürəkləri qara ləkə ilə doluydu. Xəstəni biz müayinə elədik, danışdırdıq, bütün olan keçmiş analizlərinə baxdıq və dediyinə görə doktor, 10 həkimdən 9-u sənin qaraciyərində problem olar deyə müalicə edir. Dəridə ləkə varsa bundan şübhələnə bilər. Bundan şübhələnə bilər. Əlbəttə ki, bu əlamətdir. Biz əgər qaraciyərdəki problemi axtarırsa, bayaq dediyim kimi, xəstəyə adi bir elastografiya müayinəsi etməklə sizin qaraciyərinizdə heç bir problem yoxdur. Siz bunu dəri həkimində axtarın, siz o istiqamətə yönəlin. Çünki bildiyimiz kimi qaraciyər dərmanları həm bahalıdır, həm də ki, xəstəni biraz depressiya salan bir şeydir. Sənin qaraciyərin xəstədir. Daimi nəzarət istəyir. Bəli, daimi xəstə bu zaman dəqiq diaqnoz olmaz.
olmadığına görə xəstənin həm maddi tərəfdən, həm psixoloji tərəfdən bu hər tərəfli xəstəyə bir zərbədir. Mən sözümün canı bundan ibarətdir ki, biz dəri ləkəsi deyəndə doktor biz dediniz, biz gəldik, yoxlandıq, yaxşı elədiniz, bu sizin üçündür yoxlanmanız. Yəni bunu müxtəlif mədə bağırsaqdan da ola bilər. Dəridə ləkələr, qaraciyərdən də ola bilir, sonra qarmanal problemdən də ola bilir, dərinin öz problemindən də ola bilir, yəni reumatoid artritlərdə də ola bilir. Yəni bütün bədəni əhatə edən bir orqandan danışırıqsa, ora daxildə olan istənilən orqanın fəsadları özünü göstərib bir üzə verə bilər. Yaxşı, indi ortada bir məsələ var. Məsələn, sırf qaraciyərdən bağlı. Hansı əlamətləri biz sadalaya bilərik ki, insanlar ola bilsin xəbərsiz də, ola bilsin o hepatit nədir bilmir, ola bilsin qaraciyərdə qom qardaşını heç kim xəstələməyib, yəni onun xəbəri yoxdur. Amma onları biləndən sonra bir özündə o olanda şübhələnsin. Elementar Murad müəllim, zəiflik hissi. İnsan zəiflik və depressiya hissi. Baş ağrıları. Bax, birinci yerdə budur. Bu gün həmin əlamətlər əksər insanlarda var. Onun yaşamayan adam varmı? Yəni, əgər bu əlamətlər getdikcə davamlı bir hal alırsa, xəstəni xronikləşirsə, artıq biz davamlılıq alanda insan bir növ o əlamətlərə öyrəşir və elə fikirləşir ki, bu belədir də. Təsəvvürün, düşünün, bir insan zəif görür, tutaq ki, o ətrafdakı daşları seçə bilmir yerdən. Amma gözünə bir açıqı taxanda, eynəyi taxanda artıq yerdəki daşları o görməyə başlayır və artıq əvvəl belə qəbul edir ki, daş yoxdur. Amma eynəyi taxandan sonra artıq balaca daşları da görür. İnsan da belədir. Məsəl üçün, zəiflik varsa insan hiss eləyir, elə düşünür ki, bunun xüsusiyyətidir. Hamı da belədir. Amma artıq o fərqləri gördükcə ki, hə, bu xronika hal alır. Evdəki insanlar belə sual verir, doktor. Bu mənim atam 3 ildir ki, rəngi qaralırdı, açılırdı. Qaralır rəngi açılır. Bütün, belə bilsən ki, torpaq rəngi olur. Bir müddətdən sonra kişi yaxşılaşır. Ara bir qaşınmalar da olurdu doktor. Biz heç fikir vermədiyi. Bunlar da əlamətdir. Bunlar da əlamətdir. Onları sadalayan bir-bir. Deməli, arıqlama. Arıqlama. Arıqlama ola da bilir, olmaya da bilir. Əsas birinci, baş ağrıları, zəiflik, oynaqlarda ağrıların olması, ləkələrin olması. Ləkələr harada olur? Çiyin nahiyyəsində, bədən nahiyyəsində. Kürəkdən mi olur, yoxsa qabaq tərəfdə olur? Yox, kürəkdə. Birinci kürəkdir, sonra ayaq nahiyyələrində də başlayır. Bir də görürlər ki, o ayaq nahiyyəsində başlayında bunu vaskulit deyə qiymətləndirirlər. Çünki orada trombosit aşağı düşür qan analizində. O artıq sonuncu mərhələdir. Xəstə ondan sonra gəlir qaraciyər həkiminə. Məsələn, o ayaqdakı o ləkələr bizə İlkin olaraq qaraciyərdə prosesin getməsindən xəbər verə bilir. Bir də görürük ki, xəstənin ayağında ləkəsi var, qaraciyərdə elastografi normaldır, amma maddələr mübadiləsi pozulur. Ya şəkərli diabeti var, ya artıq tiroid hormonda problemlər gedir və yaxud da qaraciyərin piylənməsi var ortada. Bu əlamətləri müalicə edəndən sonra görür ki, ləkə getdi. Artıq deməli, bu qaraciyərin əlaqəldir, artıq xəstəyə də başa salırıq. Həyat tərzin birinci yerdədir. Biz bu əlamətlərin harca bir yarısını dedik, bunun daha ciddi formaları, bunun artıq müayinəsi, sizin elastografiya dediyiniz metod, bunun kimə tədbiq olunması, necə tədbiq olunması, bunun bizə hansı informasiyanı verməsi, qaraciyər xəstələri üçün bunun nə dərəcədə önəmli olub-olmaması və bunların hamısından danışacağıq biz. Amma reklamdan sonra. O ərəfədə mən bir daha bizim telefonlarımızı səsləndirim ki, sizin də xəbəriniz olsun və üz tuta biləsiniz. 11-17 qısa nömrəsi var. Bizim dəyərli dostlar Grant Hospitalın. Grant Hospital harada yerləşir? Akademik Həsən Əliyev küçəsində, Asan Xidmətin yanında. Birbaşa üz tuta bilərsiniz. İlin sonuna qədər, yəni bu həftənin sonuna qədər Könül xanımın müayinələri də yer gəlmişkən həkim qəbulda biz ətraflı deyəcəyik birazdan. Bax, bu xəbər də nəzərinizdə olsun, amma reklamlardan sonra. Hə, yaxşı o, müayinə üsulları biz dedik. Və eyni zamanda əlamətlərindən də bir neçəsini biz sadaladıq. Az çox çalışdıq ki, çatdıraq. Əsas söhbət biz əvvəldən də dedik ki, xronikləşən iki infeksiyamız var. İki yox, üç əslində. Biz indi B-dən danışırıqsa, mütləq D-dən də danışmalıyıq. Çünki biz D-ni qırağa qoya bilmərik. Deməli, B-nin özünün iki forması var. Kəskin mərhələsi, xroniki mərhələsi. Kəskin mərhələsində xəstələr daha deməli, saralma, temperaturun qalxması, enzimlərin yuxarı qalxması, qan analizlərində çox böyük problemlər biz görürük. O xəstələr hepatit B-də dəfələrlə bizdə də bu müşahidə olunub. Biz sadəcə qaraciyəri qoruyan və o əlamətlərdən uzaqlaşan dərmanlar verməklə B-nin öz-özünə sağalmasını gördük.
Kəskin mərhələ. Amma bu artıq 6 aydan uzun bir məsafə gedirsə və bədəndə 6 aydan artıq qalırsa, artıq bu xronikləşir. Xronikləşmənin də iki növü var. Biri var xəstəlik mərhələsi, biri var daşıyıcı mərhələsi. Daşıyıcı o xəstələrə deyilər. Bunlar bir-birinin nəyə fərqlənir? Virusun miqdarına görə. Yəni, deyək ki, bundan yarım kilodur ya da bir kilodur, məsəl üçün. Köbud bir müqayisə. Yəni, sadəcə olaraq, azdır, soğudur. Elə xəstə var ki, azdır. Bu az olaraq da izləyirik, ildə bir dəfə yaxud da indi xəstə maddiyyatından asılıdır. Elə xəstəmiz var ki, ona 6 ay mütləqdir. Amma eləsi var ki, bir ildən bir müayinə eləmək lazımdır. O daşıyıcılıq orqanizmə zərər verir mi? Əslində onun zərəri gələcəkdə, qara ciyərdə, yəni hepatoselülər karsinoma, el dilində biz buna deyirik, xərçəng toxumasının əmələ gəlməsi. Daşıyıcılıq. Daşıyıcıda. Mənə daşıyıcılıq özü böyük bir problemdir. Özü böyük bir problemdir. Yəni, məndə daşıyıcı da heç bir problem vermir deyib sakit durmaq olmaz. Çünki bugün daşıyıcısan. 6 aydan sonra, 1 ildən sonra mən bilmirəm nədir. Gərək arta bilir mi? Özü bəli, özü. Mütləq. Daşıyıcı çevrilib xəstə variantına, yəni virusun miqdarı artaraq, xəstə variantı keçə bilər. Amma xəstələrimizdə isə çox maraqlıdır orada. Kitablar, bütün protokol qaydaları qəbul edib ki, 2000-dən yuxarıdırsa virusun miqdarı, bu xəstəyə müalicə verilmək lazımdır. Bu protokol qaydı. Amma hər bir insan individualdır. Elə xəstəmiz var, gəlir, 1 milyon virus yükü var, qara ciyərinə baxırıq, qara ciyər təmizdir. Bütün enzimləri normasındadır. Xəstəyə sən gedə 6 aydan sonra bir də gəl, bir də yoxlanaq. O zaman xəstə müraciət eləyir. Orada görürük ki, artıq 1 milyondan virusun yükü öz immun sistemi hesabına artıq düşüb, neçəyə? 5000-ə, 6000-ə. Deməli, məsələn, burada orqanizmin özünü müdafiəsi çox önəmlidir. Biz individual yanaşmalıyıq. Ona görə dedim, hər kəs fərdidir. Heç bir insan şablon deyil ki, gələnə dərman verək ki, bunu etməlisən. Belə bir qanun yoxdur tibdə. Tibdə 2 vıraq, 2-5 deyilsə, heç kəs təəccüblənməsin. Bu tibdir. Amma elə xəstə var ki, artıq virus yüksü 7000-dir, təsəvvürün 1 milyona baxın, 7000-ə baxın. 7000-dir qara ciyəri zədəlidirsə, fibroz 2-dədirsə, artıq elastografi bunu verirsə, ixtiyarın yoxdur, müalicəyə başlamalısın. Məsələn, bir şey soruşum. Orqanizmdə əgər, deyək ki, bir belə deyək, xəstə mərhələ deyil, hələ daşıyıcı mərhələdir. Bəli. Deyək ki, virusun yükü azdır, hələlik o bunu problem olaraq görmür. Onun çoxalması üçün kənardan təzdən virusun orqanizmə daxil olması lazımdır, yoxsa orqanizm zəifləyəndə o virus yükü çoxala bilir? Bəli, orqanizmin zəifləməsi lazımdır. Çünki artıq yoluxub bu orqanizm. Bu, o demək deyil ki, bu təzdən bir də yoluxsa dozası artacaq. Bu belə deyil. Burada mütləq... Yəni, orqanizm dolanda kifayət edir atmaq üçün. Bugün biz zəiflədən faktorlar nədir? Alkoqol, sigaret çəkmə. Əsas zəiflədən faktorlar bunlardır. Alkoqolla sigaret çəkmək varsa və eyni zamanda da daşıyıcılıq varsa, həmin insan bunun ən ağır formasına hazır olmalıdır. Bəli, ən ağır formasına hazır olmalıdır. Çünki biz onu deyə bilmərik. Gələcəkdə həmin o alkoqol, sigaret, immun sistemi basaraq orqanizmi zəiflədir, virusun miqdarı da artıb, orada qara ciyərə zədə verə bilər. Amma doktor, inanın ki, bizi hal-hazırda ekran qarşısında izləyən tamaşaçılarımız arasında bəlkə də ən sayda belə insanlar var ki, tutalım, 5 il, 6 il öncə onlara daşıyıcı diaqnozu qoyulub və onlar illərdir heç bir belə deyə hərəkət eləməyiblər. Nə yoxlanmayıblar, nə belə deyə öz vəziyyətləri ilə bağlı maraqlanmayıblar. Belə deyək, səslənə bilirikmi həmin insanlara ki, siz bir gedib yoxlanın? Mütləq, əslində bizim məqsədimiz odur burada ki, yəni dəfələrlə nə olur? Bax, belə. Daşıyıcı olub başınızın altına yazsın. Yəni daşıyıcı niyə yoxlansın deyə biz onun cavabında vurguluyuruq ki, daşıyıcı ona görə yoxlanmalıdır ki, o xəstə olmasın. Bəli, qara ciyəri zədələnməsin. Bizim işimiz tək virus miqdarı artdı, çoxaldı yox. Bizim işimiz qara ciyəri qorumaqdır. Profilaktika xəstəliyin ilkin, elə belə deyək ki, qoruyuruqsa zədələnməyə qoymuruq. Yəni, profilaktika çox önəmlidir. Yaxşı, əgər qara ciyəri zədələnmirsə, qara daşıcılıq davam edirsə, o orqanizmə qara ciyərdə olan fəsadlardan başqa da ziyan vura bilirmi o viruslar? Bəli. Hətta elə də ola bilir ki, böyrəklərə ziyan vura bilir, oynaqlara ziyan vura bilir. Hepatit virusları. Bəli, hepatit viruslarına söhbət gedir. Bəzən olur ki, hormonal sistemə böyük ziyan vura bilir, ikinci tərəfdə mədəaltı vəziyyə ziyan vura bilir, hepatit C-si var, xəstədə şəkər xəstəliyi də var yanaşı. Yəni, bu virus, amma qara ciyər hələ ki, kompensator olaraq özünü yaxşı hiss edir, hələ qara ciyərdə zədə yoxdur. Bu, belə, nətər deyim, orqanizmə düşübsə, bu ağır bir infeksiyalardır əslində. Oradan
imkanımız var, yolumuz var, canımızı qutaraq. Yox, yoxdur, onda profilaktika edək. Yəni, o fəsadlara qoymaq olmaz. Əgər hepatit B-dən danışırıqsa, mütləq D-ni mütləq vurğulamalıyıq. Çox təəssüflər olsun ki, bəzən güclü immuniteti olan insanlarda hepatit B 10, 15, 20 ilə zərər vurarsa, D virusu varsa, artıq D virusu o zərərin o müddəti azaldır. Artıq onu 3 ilə 5 ilə sala bilir. Və çox kəskin bir belə deyə, mərhələdə infeksiya davam edib, orqanizmdə böyük bir zərər vurur. Qısa müddətdə siroz əmələ gələ bilər. Yəni, qısa müddət deyiləndə, məsələn, deyil, 6 ay mı, 1 il mi, məsələn, nə deyil, qədər? 3 il heç olmasa, 3 il, 4 ilə böyük bir problem götürə bilir qaraciyərdə. Ona görə bəzi xəstələr müraciət edir, doktor, məni yoxlayıblar, 3 ildir yoxlayıram, mən də deyirlər, hepatit B daşıyıcıdır. Amma qaraciyər normal deyil, bu virus bunu verə bilməz. Elastografiya göstərir ki, burada artıq problem var. Neyini, D-ni yoxlayırıq. D yoxlanır, xəstədə artıq D aşkarlanırsa, sənin artıq istiqamətin götürülür və xəstə də bilir ki, söhbət nədən gedir. Nə əlimizdən gəlirsə, nə vasitələr var indiki müasir zamanda istifadə edirik ki, məsələn, biz qoruyaq qaraciyəri. Bir şey də öyrənmək istəyirəm. Deyək ki, kimsə artıq hepatit B olsun, D olsun, C olsun, nə olsun, artıq ona bir virustan gəlib düşüb orqanizminə. Qaraciyəri burdan ad çəkmədən, heç bir xüsusi bir brend adı çəkmədən vurğuluyuruq. Qaraciyər bu təmizləyər deyə istifadə olunan vasitələr orqanizmi ondan qoruyub onu atarmı bədəndən? Mütləq. Elə bir dərmanlarımız var, məsəl üçün, hepatit B üçün də dərmanlarımız var. Baxır hansı mərhələdə. Yəni, daşıyıcı mərhələdə xəstə gəlirsə, qaraciyər yaxşı, heç bir problemi yoxsa, o xəstəyə müalicə etməyin mənası yoxdur. Yəni, ona belə bir söz deyilər ki, dondurulub mənim virusum, o dondurulma deyil əslində. Virusun miqdarı azdır. Sadəcə ora sakitdir, ziyan vurmaq. Sakitdir, yəni insan ziyan vurmaq olmaz. Yəni, orada götürüb əlavə müayinələr, müalicə, buna ehtiyac yoxdur. Yəni, normaldır, normaldır. Biz gözləyirik, 6 ay, 1 ildən sonra bir də baxırıq. Dəfələrlə olub ki, xəstə indi normal olub, amma bir neçə vaxtdan sonra virusun miqdarı artıb. Artırsa, orada uca antiviral dərmanlarımız var. Məsəl üçün, ən balacasından tutmuş, məsəl üçün, lamovidin, tenofavir, yəni bu dərmanlardan, yəni tərkibləri bu olaraq istifadə edirik. Orada özü çox dərmandan istifadə olunmur. Əgər qaraciyər normalsa, cəmi 1-2 tabletka yazdırır xəstəyə. O 1-2 tabletkanı ya ömrünün axırına qədər içir, ya da müəyyən bir müddət, əgər antisel yarandısa, onu kəsəriz. Hepatit D yoluxubsa, artıq burada biraz problem başqadır. Hal-hazırda İstəyir Azərbaycan, istəyir dünya. İnterferondan başqa bunun hal-hazırda müalicəsi yoxdur. Hepatit D-nin. D-nin. Və gözəl nəticə aldığımız xəstələr də olur. İmmunitetə yönəlik dərmanlar, elə mi? Bəli, interferonlarla iynə şəklində istifadə edirik. Gözəl nəticələrimiz də olur. Qaraciyər sağlamdırsa, cavan yaşlısa, onda biz dəfələrlə olub xəstələrimiz negativ almaqla, artıq bədəndə bu virustan biz azad oldu diaqnozu qoymaqla xəstəniyə sağ olmaz. Yəni, DNA atır bədəndən. Bəli, DNA atır. Amma, gəlin də deyim, 100 xəstədən 30-unda belə olar. Yəni, 100-ündə 100-də 100 S qədər inamla danışa bilmirəm. S daha çox uğra nail olunan bir problem deyiləm. Bəli, çünki onun artıq dərmanları tapılıb, yəni dərmanları var. Uğurla biz bundan həm mübarizə aparırıq, həm profilaktika. Doktor, bayaq interferonların adını çəkdiniz. Bunu qısaca vurğulayaq tamaşaçılarımız üçün. Adətən insanlar belə deyə, özləri də istifadə edirlər. Olar mı insanların belə istifadə etməsi? Yəni, doktor məsləhəti olmadan. Fəsadı olar mı, zərəri olar mı? Yəni, interferonlardan istifadə edə bilərlər. Ev şəraitində, damcı şəklində, burunlarına tökməklə bundan istifadə eləmək olar. Bunlar olar. Onlardan olar. Amma burada bir məsələ var da. Əgər o xəstənin xroniki autoimmun bir problemi yoxdursa, məsəl üçün, orada autoimmun məsələlərində interferon autoimmun məsələsi həm qaraciyərə aiddir, həm oynaqlara aiddir, reumatoid artrit, qırmızı qur döşənəyi, krasnovalçanka deyirlər ona. Yəni, bu xəstəliklər yoxdursa, interferondan rahat istifadə eləyərlər. Amma, yəni, adi bir soyuq dəymədə əlbəttə uşaqlara damcı şəklində istifadə eləmək olar. Amma yenə də mütləq həkim məsləhəti ilə öz başına dərman qəbulu bu düzgün deyil. Çünki onun arzəsində nə olduğunu bilmək. Gəlin, belə deyək, bizim izləyicimiz var. Telefon xəttində tamaşaçımız var deyirlər. Alo. Alo. Salam, hər vaxtınız xeyir, Sevda xanım. Salam, hər vaxtınız xeyir. Buyurun, eşidirik sizi. Mən doktora sualım var. Buyurun, təbii ki. Mən əməliyyat oldum yaxınlarda. Onda aşkarlandı ki, məndə hepatit B var. Hə, ona görə zəng eləmişdim, narahat idim, soruşmaq istəyirdim. Həkimə getmişəm, həkim deyir ki, qorxulu deyil.
Siz bir balaca indi daha dəqiq bizə məsələni açıqlayın. Sual nədir burada? Yəqin ki burada virus hepatit B-ni necə məhv eləmək mi onlar yoxsa o sizə ziyan vurar mı? Vurma. Aşkarlanıb qanında. Mən nə eləməliyəm? Nə eləməlisiniz? Həkim deyib ki, qorxulu deyil. Yəni ki, müalicə də yazmayıb. Virus yükü və s. barədə məlumat verir yəni, mi? Yəni beləcə davam eləyim. Hardasa xanımı yəqin soruşmaq istədiyi budur. Yoxsa doktora müraciət eləyək. Virus yükü və s. barədə məlumat verir mi? Yəni diaqnostik nəticələr. Bütün analizlər götürülüb. Deməli hepatit B aşkarlanıb. Amma ki elə yoluxucu deyib, yoluxucu deyil. Keçici deyil. Həkim qalıb kənarda bir siz sual verə bilərsiniz. Ümumiyyətlə belə hallarda indi əgər biz düzdür, yəni belə hallarda virusu tərpətmirik, heç bir müalicə vermirik. Amma bu o demək deyil ki, bu sizin orqanizm həmişə belə qalacaq. Elə burdan da biz deyirik, səhərdən ondan danışırıq ki, ola bilsin ki, 6 aya, 1 ilə proses dəyişə bilər. Çünki o virus var burada. Artıq bədən yəni, sakit olan virus aktivləşə bilər. Aktivləşə bilər. O baxımdan məsləhətdir ki, heç olmasa 6 aydan bir və yaxud da ildə bir dəfə özə hepatoloqa zəhmət olmasa müraciət edin. Çünki bəzən olur ki, yanlış yollara, yönlərə yönəldilir. Öz ixtisasından kənar olan insanlar həm burada dərman qəbul olunur. Əlavə o da həm maddiyyatı bir tərəfə orqanizmə ziyan vura bilir. Ehtiyac olmayan halda istifadə olunan dərmanlar əlbəttə immun sistemini daha da zəiflədir. Eyni zamanda lazım olmayan verilən dərman preparatı antiviraldırsa, lazımsız halda virusda rezistentlik də yarada bilir. Yəni, müqavimət yarada bilir. Sabah biz bilmirik ki, başqa bu pisləşəndə hansı dərmanı verir. Ona görə dərman qəbulunda... Virusun üzü bərkiyir də, belə deyək. Belə deyək, bəli. Bayaq daha rahat o məqlub eləmək olardı, daha çətin olur. İndi dərman demişkən, bizim bayaq interaktivdə bir sualımız var idi. Biz soruşduq ki, dərman preparatlarının qəbulu qara ciyərdə problem yaradar mı? Yəni, hepatit adını çəkdi, yəni qara ciyərin evin yıxar mı? Uzun sözün qısası. Bəli, xeyr, bilmirəm, yazıb yollaya bilərsiniz 81-84. Biz verilişin sonunda da bu ilə bağlı faiz nəticələrini nəzərə yetirəcəyik. Bayaqki xanımın zəyinə gəldiyi də isə Könül Mahmudova cavablandırdı. Əmması var, əgər vaxtınız varsa, məsələyə ciddi olaraq yanaşmaq istəyirsinizsə, yox zəng vurdum ya da baldızımın qonşusu var, belə dedi, ehtiyac yoxdur və s. Yəni, bunlar Könül xanımın da burdan görmədiyi məsələlərdir detallı olaraq. Bu həftənin sonuna qədər, ayın 29-una qədər Grand Hospitalda Könül Mahmudovanın həkim qəbulu tam ödənişsiz olacaq. Həkim qəbulundan söhbət gedir. 11-17 qısa nömrəsini zəng vuraraq siz buradan ətrafın məlumatları əldə edə bilərsiniz. Bu Grand Hospitalın birbaşa telefonudur. Bizim ekranda da özümüzün studiyanın telefonu var. Kimisə sual olarsa, hepatitlə bağlı B-si olsun, S-si olsun, D-si olsun, nə bilim A-si olsun, nəsə sualınız varsa, elə bir mütəxəssis əlinizə düşüb ki, bugün onun belə deyək də sıxıb suyunu çıxarda bilərsiniz sözün əsli mənasında, çünki hazırdır bu sualları hamısını cavablandırmağa. O müayinələrinə indi bir nəzər yetirəcəyik. Onlar necə aparılmalıdır? A-ya lazımdır, B-yə lazımdır, D-yə lazımdır, nəyə lazımdır və hansı mərhələdə bizə hansı nəticəni verir? Bir də Murad müəllim, mən bir verilişin əvvəlində dedim ki, profilaktika çox vaciblidir. Çox önəmlidir. Burdan biz səslənirəm, mən bütün insanlara hepatit B-nin vaksini var, istifadə etmək lazımdır. Bu könüllüdür, yoxsa müəyyən bir yaşa mı baxır? Məsələn, niyə ki, bu yaşda istifadə olunmalıdır? Yəni, təzə doğulmuş uşaqlara onsuz da dövlət proqramı var, sağ olsun dövlətimiz. İstifadə edirik, bütün təzə doğulmuş uşaqlara hepatit B vaksini vurulur. Və valideynlər dövlətlərini bu hüquqdan məhrum etməsinlər. Bəli, etməsinlər. Ay, bu vaksin olmaz, belə bir yanlış şeylər var da, möfumat var ki, vurduq, birdən uşaq yoluxdu, belə şeylər olmur. Amma və böyüklərin özləri belə, tutaq ki, iki ailədə, məsələn, ya kişidə, ya qadında hepatit B əgər daşıyıcıdırsa, onda mütləq qarşı partner yoxlanılır. Bunu vurdurulmalıdır. Hə, o vurdurulması məsləhətlidir. Məsləhətlidir ki, vurdursun. O zaman yaxınlıqdakı olan özəl klinikan birinə yaxınlaşır, hepatit B-yə görə ifa analizi olunur, səthi antitel əgər qanda aşkarlanmırsa, vaksindən istifadə eləmək mütləqdir. Danışacaq hamısından. Qısa reklam fasiləsinə ayrılacaq. O ərfədə zəng vura bilərsiniz bizə. Ekranı telefonumuz var idi. Qısa reklamlar.
Adətən qaraciyər problemlərində tez-tez zərərli vərdişlərin adı çəkilir. Bu siyahıda içki və sigaret daha tez-tez səsləndirilir. Doktor da hər dəfə danışanda onu vurğulayır və təsadüfi deyir ki, bugün bizim studiyamızda auditoriyada əyləşən də gənclərdir. Yəni bəylərimizdir, gənc bəylərimizdir və biz istədik ki, onlar eşitsinlər ən çox da bizim məsləhətlərimizi, eyni zamanda doktorun məsləhətlərini. Çünki insanlar adətən problemi yaşayana qədər onun nədən ibarət olduğunu bilmirlər. Artıq doktora gedəndə və ona doktor belə deyək, ümitsiz sözlər deyəndə ki, sizin vəziyyətiniz artıq ağırdır, biz sizə heç nə eləyə bilməyəcəyik, insanlar ancaq o zaman itirdiklərini başa düşür, nəyi itirdiklərini başa düşür və mən istəyirəm daimi tamaşaçımız olan Nərmanı bura dəvət edeyim, sizin alqışlarınızla zəhmət olmasa. Nərman, xoş gəldin. Düzdür, adətən bizim studiyamızda olan gənclərimiz həm aktiv, eyni zamanda da belə deyək, düşünürəm ki, can sağlıqlarında da diqqətli olan gənclərimizdir. Nərmanın timsalında qara ciyərimizi qoruyaq deyək, belə bir kiçik nüansı vurgulamaq istəyirik. Həqiqətən də xüsusən də, inşallah səni zədd eləmədim. Gəl, belə kameraya çevir, görsünlər səni. Özü də qara ciyərin üstündən vurdu, vəssalam. Qoy bəylərimiz xüsusilə də diqqətli olsunlar. Zərərli vərdişləriniz varsa xüsusilə yenə diqqətli olun, hepatitləriniz varsa yenə diqqətli olun və doktorların heç olmasa bir görüşünə gedin. Yəni, müalicə üçün düşünməyin, sizə nə isə deyəcəklər deyə düşünməyin. Sadəcə profilaktika üçün bir doktorlara müraciət edin və bayaq doktorumuz yaxşı vurguladı ki, burada mütəxəssis də önəmlidir. Hepatoloqa getməlisiniz, hepatoloqlarla məsləhətləşməlisiniz və qara ciyərinizi onlara həval etməlisiniz ki, onlar sizə doğru düzgün məsləhət versinlər. Təşəkkür edirəm Nərman. Nərmanın qədər yaşamaq gözəldir də, belə deyək də, gördüyü ən rahat missiyaydı bu. Adətən qardaş yerlərdə sürünürdü, biz onu nə bilim yıxırdıq, nəyini, başına oyun açırdıq. Ən çətin onlarda kömək eləyirdiniz, təşəkkür eləyirin Nərman sənə. Meydana gəldi, dedi ki, nə bilim indi nəyini yiyəcəklər, gördü bu boyda şey belə taxırıq, yolluyuruq, dedi, hə, və salam, bugün bu ilə qurtardı. Çox sağ ol, qardaş. Əslində biz, amma, bax, burada kişi xeyləqlarına üzrünü tutub müraciət edirsən, burada hər kəs düşünə bilər ki, bu problemi yaşayan insandan kişilərdir. Yox, mən dedim, zərərli vərdişlərdir. Mən xayiş edirəm, kişilər geniş ürəkli idilər. Dünyanın ən zərif dilim də demirə, görürsən. Yəni, onların qəlbini qırmayan xayiş edirəm. Yəni, bu insana hər yerdən... Qəlbini qırmır, onları sağlam olmağa çağırır. Bu insana hər yerdən yoluxa bilər, bu artıq kişiyə, qadına baxmır. Hepatit kişi getdi, hansısa bir əməlindən tutdu, gətirdi, yoluxdurdu, bu buna baxmır. Bunu qadın da istənilən gözəlik salonunda tuta bilər, bunu diş stomatologda tuta bilər qadınlar. Yəni, burada kişiləri belə deyək də, o tənbih eləməyək. Tənbih eləmədik, müalicə olunmağa səslədik. Doktor, mən tənbih elədim, müalicəyəmi səslədim onları. Sən özünə sərf eləyən kimi demə. Madəm biz kişilərimiz... Alqışlar dayandırmırlar, kişi solidarlığı. Doktor, çox üzrəm. Bir haşiyə çıxacam. Əslində, bizim bugünkü mövzumuza heç də aidiyyatı yoxdur. Kişilər dedik, oradan xatırladım. Son dövrlər bir neçə dəfə şahidi oldum. Belə deyək, 50 yaşın üzərində olan kişilər kürəyində, qol layihəsində olan ağrılarla doktora müraciət eləməyib, qəfləti belə deyək, infarktan dünyasını dəyişirlər. Əziz bəylərimiz, çox xahiş eləyirik, əgər sizin kürək layihənizdə, qol layihənizdə ağrılar varsa, bunu onurğamdır, bel ağrısıdır, keçək, qol ağrısıdır. Yəni, eybi yoxdur. Bax, bu yolla sakitləşdirməyin özünüzü, qulaq ardına vurmayın. Düşünün ki, sizdən sonra ardınızca gözü yaşlı qoyacağınız insanlar var və onları mütləq düşünün. Heç olmasa bir kardiyologa gedin, ötəri bir sizi yoxlasınlar. Bəlkə həqiqətən sizin ciddi probleminiz var. Son dövrlər dəfələrlə gördüm bunu və tamaşaçılarımızı səsləməyə özümə borc bildim. Çox yaxın bir insan bu ərəfədə. Kişi məsələsində mən də qoşulmaq istəyirəm o sözə. Ümumiyyətlə, ürək xəstəlikləri də bu danılmaz bir faktor ki, kişilərdə daha çox rast gəlir. Çünki qadınlarda 40 yaşına qədər estrogen adında bir hormon var, o qadınları qoruyur. Artıq 40-dan sonra estrogenin miqdarı azalırsa, artıq qadınlar da eyni faiz dərəcəsində, 50 yaşında kişi ilə qadın eyni faiz dərəcəsində ürək xəstəliyinə yoluxa bilir, yaxalana bilir. Bir də ürək qoyuruq bir tərəfə, indi keçirik qaraciyər məsələsinə. Kişilər daha qaraciyəri tez zədələnir, nəinki qadınlar. Niyə? Çünki kişilər... Həyat tərzinə mi görə? Bəli, həyat tərzinə görə. Həyat tərzi burada bizim alkoqol və sigarətdən söhbət gedir. Yəni, bildiyimiz kimi, mən istəyirəm auditoriyaya bir müraciət edeyim. Baxın, burada görürəm cavanlar, düzdür. Bizim o nəslimizin təməli də, gələcəyimiz də bu cavanlardan asılıdır. Bir sual verəcəm. Hepatit xəstəliyi, virusu cinsi yolla yoluxurmu?
Yəni bu necə düşünürsən? Bilənlər əl qaldırsın. Hə deyənlər əl qaldırsın. Hə deyənlər əlin qaldırsın. Bax biz bayaqdan viruslarla danışırdıq. Söhbət həmin viruslardan gedir. Mı? Nə ilə yoluxur? Ən çox qanla fikirləşir. Yox deyənlər əl qaldırsın. Yox. Bir tərəflər əl qaldırsınlar. Bizim Hər kəs əl qaldırsın. Yəni kimsə əl qaldırmalıdır da, yəni istənilən halda. Dostlar, indi bax onu deyəcək, həkim deyəcək, darıxmayın. Yəni burada insanlar bəzən deyirlər ki, görəsən yoluxurmu, yoluxmur, yəni burada fikir ayrılığına düşürlər. Ona görə normal bir şeydir, efir həyəcanlıdır. Bəli, ancaq istənilən halda cinsi yola daha qorxulu bir yol kimi yanaşırlar. Yanaşılır və gələcəkdə ailələrdə böyük bir problem əmələ gəlir. Təsəvvür edin. Bu xəstəlik öz xəstəliyindən çıxaraq insanları sosiallaşdırır, sosial bir məsələyə çevrilir. Münasibətləri də zədələyir. Bəli, yəni məsələn, kiminsə oğlu hepatitdirsə, ona qız verənlər biraz çəkinəcək, deyəcək filan ki, sizdə hepatit var, təəssüf ki, bu problem var. Ya da əksinə, yəni bunu əksin də deyə bilərik. Bunun əksi də, tamamilə bunun əksi də. Və yaxud da çox təəssüf olsun, mən bunu vurgulamalıyam. Çünki biz bu, belə deyək ki, insanlarla təmasdayıq, bu millətin içindəyik, biz onların olduğu problemləri deyirik. İki uşaq anası, çox gözəl ailəsi var, yoldaşı ilə münasibətlər gözəl, hər şey yaxşı. Nə var, xanımda hepatit B-nin daşıyıcısı tapıldı və yaxud hepatit C tapıldı. Həmin o qadını, belə deyək ki, böyüklərimizə böyük hörmətimiz var, amma cahil belə deyək böyüklər, cahil böyüklər belə deyək. Ağ yuyub qara sərilirlər məsələn. Bu ailəni dağıdırlar. Və mənim oğlum yoluxar və yaxud da mənim qızım yoluxar. Bilmirəm bu bəhanədir, bilmirəm nə münasibətdir, amma iki tərəf gəlin həm də oğlan bunlar yəni münasibətlərin yaxşı olmasını bildirirlər. Anam belə istədi və yaxud atam belə istədi deyib ailəni dağıdırlar. Əslində böyük bir problemdir. Elə isə doktor, gəlin yoluxma yollarını vurğulayaq. Yoluxma yolları, bunun ancaq yoluxma yolları qan vasitəsilə. Mən üzr istəyirəm. Qan. Yalnız qan. Yalnız qanla. Yalnız qan. Bu ola bilər ki, əldə kəsik olsun, ora qan təması olsun, bu ola bilsin ki, diş müalicəsi olsun, bu ola bilsin ki, dırnaq tutanda olsun, bu ola bilsin ki, qan köçürəndə olsun. Yəni qan keçdisə, başqa hepatitli qan dəydisə orqanizmə keçə. Keçə bilər. İzləyicimiz telefon xəttində olmalıdır. Yəni onun sualını eşidək. Alo. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Buyurun, eşidirik xanım sizi. Həkimə sualım budur ki, mən bir il bundan qabaq hepatit C-dən malca götürmüşəm. Məndə elə bir genotip bir olub və iki dəfə analizdən sonra 6 aylıq fasilələrlə məndə genotipa cavab alınıb. Gözəl, təbrik edirəm. İndi axırıncı analizimi vermişəm iyul ayında, hardasa 6 ay bundan qabaq. Məsləhət istəyərdim həkimə ki, mən yenə təkrar verməliyəm. Mənim qara ciyərim fibroz siroz mərhələsində idi, ağır idi biraz vəziyyət, 4 aylıq götürmüşəm. Qara ciyərinə zədələmişdim. Buyurun, doktor. Ümumiyyətlə, fibroz, yəni 4-cü mərhələ olarsa, biz hepatit C-nə 6 ay müalicə edirik. Bax, ona yaxınlaşdım. Qadın orqanizmi olduğuna görə, burada yaxşıdır ki, artıq xanımda 6 aydan bir analiz verir, amma negativ nəticələr əldə edir, yəni genotipik nəticə əldə edir. Ümumiyyətlə, 3 il müddətində virusları izləyərik. Yəni, birinci müalicədən 6 ay sonra ildə bir dəfə olmaqla 3 il yoxlayırıq. Əgər qanda hepatit C aşkarlanmırsa, bu pasientimiz artıq sağalan xəstəliklər sırasına daxil olunur. Amma bir məsələ var. Əgər qara ciyərdə zədə varsa, bu xəstə, bu pasientimiz ömrünün axırına gərək həkim nəzarətində olsun. Çünki burada artıq virus biri var ki, sağlam halda, qara ciyər sağlamdır müalicə edirsən, biri var, qara ciyəri artıq xəstədir. Yəni, bu əlamətləri biz gələcəkdə görəcəyik. Ona görə mütləq öz həkiminizə müraciət edin və qara ciyəri nəzarətdə saxlayın. Siz virustan azad olsaz da, indi 3 il müddətində sizə deyəcək həkiminiz, müayinələrdən keçməlisiniz, 3 il yoxdursa qanda, hepatit xəstəliyi qanda aşkarlanmamasına baxmayaraq, gərək qara ciyəri həmişə nəzarətdə saxlayasınız. Bir də həyat tərzi çox önəmlidir. Onu da öz müalicə həkiminizlə məsləhət eləyin. Doktor, hepatitə yoluxmuş qara ciyər, hepatit orqanizmdən qovulandan sonra C olsun, o birisi olsun, əvvəlki sağlam, lap belə deyək, andan gəlmə qara ciyər kimi və
fəaliyyət göstərə bilirmi? Baxır, qaraciyəri nə dərəcədə zədələyib. Əgər qaraciyərdə fibroz 2, fibroz 3 mərhələsi varsa, fibroz o deməkdir ki, qaraciyərin öz hüceyrələri artıq birləşdirici toxum ilə əvəz olunur. Yəni, o fibroz toxuma qaraciyərin öz hüceyrəsi deyil. Yəni, o həmin hüceyrələ belə deyək, öldürür, üstündə ip kimi belə deyək, çəkir və həmin hüceyrə qaraciyərin funksiyası artıq deyil. Artıq orada ölmüş belə deyə, hepatositlərin sayıdır. Mən belə bunu el dilində belə izah eləyə bildim. Amma yəni sual bir də yəni həmin adam yenə əvvəlki sağlam qaraciyərinə qoşulur. Mərhələdən asılıdır. Əgər fibroz 2-ci, 3-cü mərhələdə müraciət eləyirsə, sağalma şansı böyükdür. İkinci, üçüncü mərhələ, fibroz mərhələsində. O ikinci, üçüncünü necə gördüyümüzü birazdan deyəcək, yeri gəlmişkən, bəli, onu da vurgulayaq. Amma dördüncü fibroz dərəcəsi əmələ gəlibsə xəstədə, burada biraz immun sistem, xəstənin qadın kişi olmasından çox şey asılıdır, həyat tərzi. Sıroz mərhələsində artıq ağırlaşmış mərhələdə gəlirsə, yəni biz belə deyək ki, uğurlu nəticə əldə edə bilərik. Yəni yaxşılaşma əldə edə bilərik qaraciyərdə və yaxud da ən böyük, yəni ən maksimal halda bundan artığa zədələnmə olmasın deyə müalicələrimizi apara bilərik. Amma sıroz varsa artıq bu kompensator sıroz mərhələsində saxlasaq, gələcəkdə heç bir problem olmaz. Doktor, əslində yoluxma yollarını qan vasitəsilədir. Dediyin ancaq gəlin biraz incələyək. Məsələn, xəstə olan insanın boş qabı, qaşığı, paltarı, istifadə etdiyi alətlər nə təhlükəli ola bilər? Ümumiyyətlə, olar mı təhlükəli? Əslində, yəni bu əlamətlər heç biri təhlükəli deyil. Bəli. Əslində, biz bayaq buna belə deyək, qısaca olaraq əslində cavab verdik. Sadəcə olaraq yenə sualı olanlar ola bilər. Yəni biz əslində dedik ki, bu qan yolu ilə keçir. Amma yəni yenə də insanlar burada hansı suallar altına qala bilərlər. Yəni, məsələn, mən xanım tanıyıram ki, öz hepatitindən dolayı paltarını bacısına vermir ki, mənim xəstəliyim sənə keçər. Hətta paltarı belə düşünürlər. Çünki mən bunu ətrafdan eşitdiyim üçün sizdən soruşuram ki, qoy doktorun dilindən eşitsin tamaşaçılarımız. Mənim deməyim, mən tibb sahəsinin belə deyim, mütəxəssisi deyiləm. Bacısına məsləhət görərdim, öz dırnaq pilkasını, belə deyək, dırnaq setini verməsin, öz qayçısını verməsin, öz belə deyək ki, ülgücünü verməsin. Yəni qan ötürəcək vasitələri. Onları verməsin. Amma paltardır, nə bilim, stəkanda sudur. Qab, qaşıq, su, paltarın eyni yerdə yuğulması, eyni maşında yuğulması. Yəni bunlar yəni görüşmək, əllə görüşmək, qucaqlaşmaq, nənədə tutaq ki, hepatit C var. Qoymurlar ki, doktor uşaqlara qoymurlar yaxın durmağa. Bu da biraz psixoloji faktorlardır. Bir də doktor, məsələn, tutalım insan, hepatitli insan bir şey doğruyur. Xanımdır, ev işləri ilə məşğuldur. Kəsib və onun qanı tutalım taxtanın üzərinə olub, bıçağın üzərinə olub. Atmalıdırım onları? Yox, əslinə qalsa, hepatitə yoluxmaqdan ötürü bizə bir damcı qan bəs eləmir. Biz çox miqdarda qanla yoluxmalıdır orqanizm. Məsələn, qan köçürmə. Qan köçürmə, diş çəkmə və yaxud da yəni çox miqdarda qan lazımdır ki, o adam təmas çox olsun ki, yoluxsun. Amma orada alətə atmaq, yəni ləvazimata atmaqdan söhbət getmir. Yəni, yuyub təzdən istifadə edə bilər. Yəni, bunu da insanlar diqqətdə saxlasınlar. Eyni qaraciyər fərqli tipdə hepatitləri daşıya bilərmi? Məsələn, B-ni, C-ni, A-ni? Bəli, bizdə bir xəstəmiz müraciət eləyib, xəstədə həm hepatit B var, həm C var, həm də D var. Onun vəziyyəti daha ağırdır. Yox, vəziyyəti daha ağır deyil. İş burasındadır ki, müraciət eləyənin 42 yaş var, kişi cinsinə məxsus adamdır. Qaraciyərdə fibroz 3 mərhələsidir. Biz hal-hazırda öndəki olan, bizim taktikamız bu olur. Hepatit C-dən xəstəni azad edəcəyik. Növbəti mərhələlərdə hepatit B-nə C-nə müalicə aparacaq. Bunların müalicə növləri bir-birlərinə qarışmaz mı? Yox, qarışmaz. Amma iş burasındadır ki, qaraciyəri fibroz 3 mərhələsinə gətirən virusların özüdür. Biz virusları təmizləməklə və yaxud da onların aktivliyini aşağı salmaqla qaraciyəri onsuz da profilaktika edirik. Aydındır. Bizə suallı olanlar bir balcı səbir edin, biz indi reklam fasiləsindən ayrılacaq və sonuncu bir 17-18 dəqiqə vaxtımız olacaq ki, həm sizin suallarınızı eşidə bilək, həm də eyni zamanda bunun müayinəsi bayaqdan dediyimiz elastografiya deyilən bir üsul və bunu necə aparılması barədə danışaq. Suallı olanlar 585-35-15-ə zəng vura bilərlər canlı yayın vaxtı və bu tamamilə də ödənişsizdir, biləsiniz. Qısa reklamlar.
bu problemin müayenəsini danışacağıq birazdan. Elastografiyadan. Bu üsullar necə aparılır? Və eyni zamanda bir daha istəyirəm ki, verişin sonunda çox az qalır. Bu A, B, C, D əsas bizim fikir belə deyək də yönətdiyimiz problemlərin güngülündən ağrına doğru müalicə olunanından ən çətin olunanına doğru bir sadalayaq. A. A belə deyək, kəskin formada gedən virus infeksiyasıdır. O öz-özünə sağala bilir. Yəni sarılıq kimi burada, el arasında bəli, deyilər, çox... mən sarılıq oldum və yaxud da Botkin xəstəliyi də deyirlər bunu. Bir aylıq ev şəraitində, yəni dava dərmansız. Ola da bilir, olmaya da bilir, vəziyyətdən asılıdır. Bəzən olur ki, hə, öz-özünə tamamilə sağlam, yəni vəziyyətə xəstə gələ bilir. Hepatit bu, A bizim ənənəvi bildiyimiz adətən tanışılan sarılıq. Sarılıq, bəli. A bu. B. B xəstəliyi mən bayaq danışdım. Onun o B-dən danışmaqla bitmir. Çünki hepatitlər içərisində ən çox belə deyək ki, aktual mövzu bu saat dünya üzərində odur. Çünki biz bildiyimiz kimi virusların qarşısını ala bilirik və yaxud da nəticələrimiz də, müsbət nəticələrimiz də əldə edə bilirik. Amma nə yazıq ki, hər kəsdə bu belə alınmır. Doktor, bax, dediniz yer üzərində demək olar ki, B aktualdır. Niyə aktualdır? Çünki necə yanaşdılar? Mübarizənin çətinliyinə görə. Bəli, mübarizənin çətinliyi. Üzü daha bərkdir. Vaksinimiz var, profilaktika qaydamız var. Amma yenə də o B ilə D-nin bir yerdə olması, biz D-ni ayrıca danışmırıq. Çünki D olanda D olur, elə mi? Bəli, D heç vaxt ayrıca ola bilməz. Çünki onun B-nin, belə deyək ki, qişasında yaşayır D. Belə deyək, o daha saprofit infeksiyadır. B mütləq olmalıdır. Təməl B-dir ki, D var. Yəni, o biraz infeksiya, biraz çətin. Sanki ağacın, belə deyək, gövdəsində olan göbələk kimi bir şey. Bəli, çox gözəl vurğuladınız. Hepatit C, amma bu saat öz belə deyək ki, problemin həlli kimi ortaya qoyulub, artıq müalicəsi var. 3 aylıq, 3 aydan 6 aya qədər müalicəsi var. Gözəl də nəticələr əldə olunur. Yəni, amma el arasında deyilən kimi dondurulur, yoxsa orqanizmdən qovulur bu? Yox, tamamilə müalicə olunur. Tamamilə. Dondurulmadan söhbət getmir. Bəli. Və nəyə görə dünyada birinci hepatit C-nin üstünə düşdülər? 80% hallarda insanlarda hepatoselülyar karsinoma, bildiyimiz xərçəng xəstəliyi, transplantasiyalara səbəb olurdu hepatit C. Bu da transplantasiyada bilirik ki, böyük bir məbləğdir, ciddi bir məbləğdir və o sıra, yəni sığorta şirkətlərinin üzərinə, həm fərdin özünün üzərinə düşən böyük bir maddiyyatdır, həm Dondurma də dövlətə. Məsələsi. Bəli, çox, yəni doktor, gəlin onu da qısaca olaraq vurğulayaq tamaşaçılarımıza. Nə zaman artıq qaraciyərin dəyişdirilməsinə, yəni transplantasiyasına ehtiyac olur? Artıq sirotik mərhələ varsa, geri dönməyən artıq problemlər varsa, artıq onda transplantasiya... İstənilən geri dönməyən, belə deyək, sirrozlara qaraciyər köçürülürmü? Bəli. Köçürülür. İstənilənin köçürülür. İstənilənin gecdir geridən... deyə bilmərik. Gec deyə bilirik, əlbəttə deyə bilirik. Xəstə elə moment gələ bilir ki, elə anda gələ bilir ki, artıq onun qaraciyər köçürülməsinin də bir köməyi olur. Doktor, yeri gəlmişkən. Xəstəni masada itirəcək. İzləyicilər soruşurlar, zənginlər gəlir bizdən. Qaraciyər nahiyəsində olan ağrılar, qaraciyərin öz ağrıları ola bilərmi? Öz ağrısı da ola bilir. Çünki adətən öddən şübhələnirlər. Onun ətrafındakı orqanlarında ağrısı ola bilir. Bu orqanlara öd aiddir, böyrəklər aiddir, mədəaltı vəzinin baş hissəsi, bağırsaqlar aiddir və qaraciyərin özü aiddir. Yəni, bir də qabırğa arası sinirlər. Belə deyək, bir zəngimiz var, onda eşidək, vaxtımız da çox azdır, biz onu cavablandıra bilək. Alo. Alo. Eşidirik sizə. Salam həkim. Salam. Mənim uşaqlarımın ikisində hepatit B var, yəni qanda iz, belə deyiblər həkimlər. Mən onu müalicə elətdirdim, artıq 6 aydır. Yəni, mənim bir dənə problem budur ki, qorxum da, yəni bu dərmanlar mən bunu atdırıram. Hərəsi 2 dənə tablet qatır, uşaqlarımın üstündə də var. Birinin 25 yaşı var, birinin 22 belə. Bu dərmanların bir ziyanı olmaz ki onlara. Əlbəttə, hər bir dərmanın ziyanı olur, amma mütləq müayinə həkimi ilə, ona görə xəstələrə biz deyirik, özünün vaxtı var. Çağırırıq ki, yəni yoxlanılsın ki, digər orqanlara ziyan vurulmasın. Əlbəttə, siz daimi olaraq müayinə həkimi, müalicə həkimi ilə... 3 aydan bir analiz elətdirirəm mən. Lap gözəl. Birində sıfırlanıbdır.
Lap gözəl. Amma amma birində hələ ki yox. İndi birisi mən dedim odur ki, yəni əsas mənim o biraz deyirəm dərmanlar başqa səsatlığa görə deyirəm. Amma dadı elətdirəm. Qaraciyərdir. Dadı hamısının analizini keçirmişəm. Hamısı yaxşıdır. Daşıyıcıdır. Bilirsiniz müəllim necədir? Hər bir orqanizm individualdır. Dərmanların da fəsadları var. Amma mən burdan dəqiq sizə deyə bilmirəm ki, o dərman hansı fəsadı sizin övladlarda verə bilər ki, sizi yönəldə siz fikrinizi ora. İnsanın orqanizmindən çox şey asılıdır. Ona görə biz xəstəyə müayinədə olmağı məsləhət görürük. Çox düzgün eləyirsiniz. O sizin fikriniz deyil əslində 3 aydan bir analiz verir. Bu əlbəttə sizin həkiminizin təklifidir və həkiminizin tövsiyələrindən kənara çıxmamağı yəni sizə məsləhət görərdim və müalicəni davam edin. Yəni hələ bunda sıfırlanıb demək o demək deyil ki, tamamilə o virusdan siz azad olmuşsunuz. Amma eyni zamanda da istiqamət doğrudur. Yəni doğru yoldadır. Bəli, doğru yoldadır. Yəni əsas odur ki, həkim nəzarətindədir xəstə. Bir də mütəxəssis baxımından çox diqqətli olsunlar. Doktor, elastografiyanı qısaca da olsa tamaşaçılarımıza göstərək, biz adətən tez-tez deyirik ki, qaraciyəri daha dəqiq diaqnozunu qoyan, hətta ola bilər ki, qaraciyər enzimləri normal çıxa bilər, ancaq elastografiya başqa bir nəticəni verir. Eləmi doktor? Bəli, burada sanki UZİ-si deyək, ancaq UZİ deyil, elastografiyasıdır, daha dəqiq müayinəsidir. Buyurun. Yəni gördüyümüz kimi bax bu müayinələrdə biz qaraciyərin deməli görkə şəklini alırıq və onun üzərində elastografiya müayinəsini edirik. Bu aparatımız Fransa istehsalı Supersonic Eye Explorer. Gördüyünüz kimi burdakı o dərinliyə girməklə fibrozun indi şkala verilir. Bax görürsüz şkalamız var. Həmin o şkalaya uyğun biz nəticələrimizi əldə edirik. Qaraciyərin nə dərəcədə, saxlayın bu görüntü, xahiş edirəm. Proqramımız boyunca dediyiniz nə dərəcədə zədələndiyini göstərirsiniz. Nə gözəl görüntünü almışsınız. Baxın, 93% nəticələrimizə inana bilirik. 93% və gördüyümüz kimi burada fibroz 4-cü mərhələdir. 16.2 kilopaskal. Amma o demək deyil, artıq sirotik qaraciyərdir. Fibroz 4 özü siroz deməkdir. Sağalan mərhələdir, yoxsa artıq keçir sağalan? Bu xəstədən asılıdır. Bunu heç vaxt mən fibroz 0 olacaq deyə xəstəni aldada bilmərik. Burada biz kilopaskalların enməsini görə bilirik. Məsələn, xəstə bu nəticə varsa, onu zədələyən hepatit virusu müalicə olunur və sonra bu mərhələdə xəstəni başlayırıq müalicə eləməyə. Yəni, buraxmaq olmaz. Yəni, bu qaraciyər sağlam qaraciyər deyil. Nə olsun virusdan qutarmısan? Amma burada artıq kilopaskallarından baxırıq nəticələrə. Yaxşılaşırsa, artıq sözümüz yox. Yox, pisləşməyə gedirsə, artıq qaraciyərə lazımdır müalicə olunsun ki, baxın, fibroz 4-ün gecikmiş mərhələsinə çatmasın xəstə. Bu müayinənin yeri gəlmişkən, Azərbaycanda ilk dəfə aparan məhsiz sizlərə mi? Bəli, və eyni zamanda nəticələrimizi 93% effektivliklə inana bilirik. Yəni, burada artıq fibroza görə biopsiya etməyin əhəmiyyəti yoxdur. Tam dəqiq, düzgün bir cavabımız əlimizdə olacaq və bunu tək biz demirik və bu nəticələri Türkiyədə, Almaniyada bizim pasiyentlərimiz hansılar ki, maddi imkanları buna imkan verir. O xəstələr yoxladıblar, artıq o xəstələr də inanır, bizə müraciət edirlər. Və bu arada proqramımız yavaş-yavaş yekunlaşır, bizə ayrılan vaxt yavaş-yavaş yekunlaşır. Bu arada onu da vurgulayaq ki, şəkərli diabetdən əziyyət çəkən insanlar, eyni zamanda bəzən insanlar gedir UZİ-yə deyirlər ki, qaraciyərində piylənmə görünür, qaraciyərində hansısa bir problem var. Əgər əmin olmaq istəyirsinizsə qaraciyərinizin sağlamlığından, həmin elastografiyadan istifadə edə bilərsiniz. Çünki o sizə tamamilə dəqiq cavab verəcək ki, sizin qaraciyərinizdə həqiqətən orada bir proses başlayıbmı, başlamayıbmı? İndi siz də mənə cavab verin, xahiş edirəm, sualıma. O cavablara nəzər yetirək ondan sonra. Bayaq ki, bizim interaktivdə cavablarımız var idi. Dərmanlarla bağlı. Sualımız var idi, onun cavabları. Deməli, dərman preparatları qaraciyəri hepatit eləyərmi, bu formu yetirib çıxararmı, xəstə eləyərmi? 33% deyir ki, bəli eləyər. 29% deyir ki, o qədər böyük bir fərq yoxdur, deyir eləməz. Qalanlar da deyir ki, biz bilmirik. Könül Mahmudova deyir, indi siz bizim sualımıza cavab verin. Eləyər mi? Qaraciyərdə, bəli, edə bilər. Qaraciyərdə ən çox bu fəsadları biz görürük. Ximiyaterapiya deyirik, kişua terapiyası, ximiyaterapiya, o onkoloji xəstəliklərdə biz görürük. Bəzən bir dərman, məsələn, onkologiyanın qarşısını ala bilirsə, eyni zamanda qaraciyərin öz hüceyrələrini də zədələyə bilir. Və eyni zamanda biz tutaq ki, ximiyaterapiya, kimyaterapiya xəstəyə olunubsa və yaxud da həmin o onkoloji dərmanlar xəstələrə verilirsə, bu xəstələr mütləq şəkildə
qara ciyərləri nəzarətdə olmalıdır. Eyni zamanda təzyiq dərmanların özləri də bu fəsadları verə bilər, baxır ki, vəziyyətə. Atorvastatinlər, statinlər qrupu bu dərmanları qara ciyərdə bu problemləri yarada bilər. Piləmənin özü nəticəni əldə, yəni biz bu görə bilirik. Yəni əsas odur ki, dərman preparatları əlbəttə ki, bu fəsadları gətirib çıxarda bilər. İlkin mərhələdə yaxalayarıqsa, yəni bu mərhələdə yox, birinci, ikinci, üçüncü stadiyada yaxalayarıqsa, əlbəttə ki, nə gözəl xəstənin halına müalicə eləyib dinamikanı da görə bilirik. Aydındır. Biz bayaq bunu vurguladıq və bir daha da mən bunu səsləndirim. Verişin sonuna artıq saniyələr qalır. Bu həftənin sonuna qədər, yəni ayın 29-una qədər bu 2017-ci ilin Qrant Hospitalı təklif olunan belə sonuncu fürsətləridir deyək. Bəli. Xüsusilə də qara ciyərlə bağlı bir problem yaşayırsınızsa ya da ümumiyyətlə hepatoloqun yanına gedib bir özünüz orqanizmlə bağlı məsləhət almaq istəyirsinizsə, həkim məsləhəti Könül Mahmudova tərəfindən Qrant Hospitalda tamamilə pulsuz ödənişsiz aparılacaq. Dekabrın 29-una qədər 1117 qısa nömrəsini zəng vuraraq ətraflı məlumatları əldə edə bilərsiniz və birbaşa üz tuta bilərsiniz. Ünvan haradır? Akademik Həsən Əliyev küçəsi, Asan Xidmətin yanı, Qrant Hospitalın orada geniş bir binası və burada Könül xanım siz belə deyək ki, görüşə bilərsiniz və problemləriniz barədə danışa bilərsiniz. Bizim isə vaxtımız yekunlaşır. Uşaqlar, çox sağ olun, gəldiniz. Təşəkkür edirik. Qara ciyəri, qara səyirdik bugün. Amma əslində, orqanizmə çox lazım olan bir orqandır. Vacib yəni, orqan. Çox vacib bir orqan. Biz dedik ki, ay nə bilim, hepatit A-sı olur, B-sı olur, C-sı olur, D-sı olur. Əgər o fəaliyyət göstərirsə, bunların hamısı olacaq. İnsanın həyatında çətinliklə üzləşməyən insan ola bilməz. Bunsuz həyat mümkün deyil. Qara ciyərdə belə. Amma əsas odur ki, bu güclü olmaq lazımdır. Bəli. Qara ciyərdə güclü eləmək lazımdır. Bəli. Əsas da həyat tərzimiz birinci yerdədir. Həyat tərzi bu aid deyil ki, yəni eyni zamanda pəhriz, yəni pəhrizlə yanaşı, eyni zamanda hərəkətlilik, idmanla məşğul olmaq, axşam gəzintilərinə çıxmaq bu qızıl qaydadır qara ciyər üçün. Var olun gəldiniz. Təşəkkür edirik. Çox sağ olun. Siz də özünüzə yaxşı baxın. Sağ olun.